Apar məni fabrikaya. Sonra bütün günü bu maşın sənin ixtiyarındadır muxtar. Özün bil, bu maşın bu da sən. Qızıl adam Süyatən Vətənboviç. Vallahi üç gündür sizin işitirən prosto da voysdur. Bu Qəzəfər mənə əldən salmışdı. Zalim oğlu zalim. Minim mənə çapırdı da. Özü bir yandan, ailəsi bir yandan. Əşi bu cəmaat sənin üçün eşşey zatdır be ya. Ay muxtar. Bəli, Ətəm Ətəmoviç. Ətəm dedə mənə. Baş üstə. Hər halda məndən bir iki bayram böyüksən. Həri. Qaldı bizim Qəzənfər Mamedoviç. Qızıl kim adamdır o kişi. Ətəm Ətəmoviç, mən ölüm birinci dəfədir sizin kimi adam görürəm ki, müdürünün dalıyca pis demir. Qabiliyyət başqa şeydir. Bağışlayın ha, arxam sizə tərəfdir.